azacık sus. Ne olar? Kirpiklerin danışsın. Koy seçsin bakışların gözümü hedef kimi. Gözlerinin ışığı gözlerime karışsın. Bakışın gözlerimi bezesin sedef kimi. Özü büyük. Arzusu büyümeyen kızcağız. Dünya boyda qəfəsdə çırpılan quş kimisən. İlk sevgi yuxusundan ayılmayan qızcığaz. Niskili gözlərindən naləsiz, hıçqırıqsız, süzülən yaş kimisən. Sən beyaz yuxulara gümüş yağış kimisən. Ne ola payız gələ, yağışlar yüya səni. Çırpınıb əllərimdən uçasan yarpaq kimi. Qopa bir dəli külək, apara göyə səni. Mənsə yazı gözləyim. Tənha bir budaq kimi. Üşüyəm həsrətindən. İsidən kəs olmasın. Gözləyim budağından yarpaq tək qopan qızı. Bütün səslər tükənsin. Dünyada səs olmasın. Bir yağış səsi qalsın. Bir yarpaq pıçıltısı. Sən nağıl xoşlayırsan. Elə mən də nağılam. Həsrət qapılarımı kəstirib qarı kimi, yığma mən ovcuna. Qorxuram ki dağılam. Sonrasa tapmayasan, itən bir varı kimi. Azacıq sus. Azacıq sus nə olar, dəli sovum, küskünüm. Da ömrümüzə də payız gəldi, qızcığaz. Sevgi yuxularından yorulanım, üzgünüm. Heyif ötən günlərə, nə gözəldi, qızcığaz.